Və Həzrəti Rəsulullahdan mən bir hədis deyim, Xanım Zəhra salamullah əleyhaya, Həzrəti Peyğəmbər İmam Hüseyin əleyhissalamın şəhadətini deyəndə xanım çox narahat oldu. Həzrətdən soruşdu ki, ya Rəsulallah, sən olacaqsan o müsibət baş verəndə, deyir, yox, Əli olacaq, yox, sən mən olacağım, yox, Həsən olacaq, deyir, yox. Deyir, onda oğlum tək olacaq, tək qalacaq, deyir, bəli. Xanım çox narahat olur. Həzrəti Rəsulullah bir söz deyir orada, doğrudan bugünkü gün İmam Hüseyin əleyhissalama əzadar saxlayanlardan ötürü böyük dəyərdir. Həzrəti Rəsulullah buyur ki, qızım, narahat olma. Mənim ümmətimdən bir zaman gələcək, çoxlu dəstələr sənin oğlun Hüseynin müsibətində elə ağlayacaqlar. Övladın, cavanın itirmiş analar, qadınlar necə övladlarına, biz bilirik ki, qadınların ağlamağı, xüsusən övladını ağlamağı, kişilərin, ataların ağlamağından çox-çox fərqlidir. Çox-çox. Ona görə də Həzrəti Rəsulullah axirə zamanda kişilərin İmam Hüseyinə ağlamağın oxşadıb, anaların cavan övladlarını ağladı, amma ağlamağına. Bir zaman gələcək mənim ümmətimin içərisində Hüseynivə elə ağlayacaqlar. Cavan balasını itirmiş analar övladlarına, balalarına ağladıqları kimi. Allah bizi o cürə layiqli əzadarlardan qərar versin inşallah.